Salam aleyküm, Xarazım Online kanal abunacıları. Sizinle bilen görüşüb durğamdan xursant mən. Bugün günlərə isə şu Özbekistan'da taza çıkan kararlar, yəni güçə girən kararlar haqqında boladı. Keyin mənə Ürgəncdə bu halları Instagram, Instagramda görən bolsanız özlərinin üstünə bir izin qoyub sual səy gəlib. Şimdi populyar nə bolamız deyib mi? Video özlərini yakıb sual səy gəlib. İctimai tarmaqlara video tarq atıb bıttılar. Şular haqqında az yine bir məlumat verib ötəmək. Keyin mənə Xarazm tarixindən toxtalıb ötəmiz. Əsə videonu görüşdə davam edin, axırınaça görün, bəlkəm sizə gərəkli, faydalı bulğan nəsələr şu videoda tapas. Əsə başladım. Sizə xəbərlərim var boş gərək. Yəni 2018-ci il avqust ayında Vəzirlər Məhkəməsinin 666-cı qərarına muvafiq 2019-cu 2020-ci oxu yılı üçün məktəb məcburi məktəb forması cari etilsin deyən qərar çıxdı. Aşıq qərar 5 il qaldırıldı. 5 il üçün, yəni 2024-cü 2025-ci illərdən başlayıb güçə girişi doğrusundakı qərar çıxdı. İndi şu qərar toxtatıldı. Şundan başlayıb indi 2024-cü 2025-ci ildən başlayıb güçə girədi. İndi bu şartla bu tamam olsak, mənimcə hazır görürsünüz şu məktəb formasına köpçülük narazılıq bildirdi. Yəni məbləğ cihatdan, birincidən məbləğ cihatdan, ikincidə dindarlar tərəfindən özbek məktəblərində hicab taqiqlanğanlığı doğrusundakı gəp sözlər ictimai tarmaqlarla tarqalıq atdı. Mənimcə şun üçün bolsa gərək qaytaqdan məktəb formasını işləb çıxsala gərək mənimcə şu 2024-cü 2025-ci illərdə. Əgər siz Özbekistanda turlu bir səbəblərə görə, turlu bir kəsəlliklərə görə pensiya alatan bolsanız, əgər şuna qaram, əgər çetə səfərə çıxıb getkən bolsanız, səfərə çıxıb getkəndən kən pensiyanızı 3 aya çə almasanız, ya olmasa plastik karta pensiyanı düşürgən bolsa, plastik kartanızla pensiyanızı 3 aya çə işlətməyən bolsanız, sizi pensiyanız avtomatik tərzdə qırqıladı. Bu, şu türlü kəsəlliklər səbəbli Özbekistanda pensiya alıb, çetə çıxıb gedib pensiyanı işlətmi 3 aya çə işlətmi yürgənlərə 3 aya çə almı yürgənlər deyişli. Özüm yakama. Mən baxdı sən ya. Mənim kamera attı. Sayma kamera al. Kıstanma Cezayir. Kaç yan bastanı. Son vaxtlarda ictimai tarmaqlarda Ürgəncdə ballar özlərini yaq verib sual səkirib durğan videolar çıxıb başladı. Şulardan birini hansı məsələlərə qoyub dərdim. Bu video köpçülükdən müxakəməsinə səbəb oldu. Adam həyatı üçün xaflı olan bir özlərincə spor oynanırlar. Keyin sporunu bəcəriş üçün yağı bala özünü üstündən bir izin qoyub, kügürtünü çak verib, üstündən yağ verib, keyin sual səkirgən. Ertən günüsü bu bala doktorlara müraciət etkən, keyin videoları Instagram, Telegramlara caylağandan keyin dəyər o xalq arasında tez tarqalıq getkəndən keyin iç işləyib öləmə bunu sürüşdürgən, sürüşdürsə bu Ürgəncli bu bala olub çıxan. Hazırı gündə şu halat yüzəsindən tergəv işləri bolub tutdu. Kommentariyalarını birində oxub qaldım. Mən Xarazm şivəsində video tayarlab mədəniyyətsiz ekən mən. Mədəniyyətsizlik ətibirib mən ekən. Xarazm şivəsində video tayarlab. Şu yazğanda oylanıb yazınlar. Çigin axır mən mədəniyyətsiz bulamam ekən. Özüm şivəmdə gəpirsəm. Özüm şivəmdə söylə video tayarlasam mən mədəniyyətsizlik bulamam ekən. Məni gördü durğanlar həmməsi, mənim şivəmə düşünətən adamlar həmməsi. Həmməsi düşünədi 100%. Bunlarım şu şivədə söyləydi. Şu şivədə bizə mülaqat etədi şu şivədə. Gəlib-gəlib indi şu şivədə mən söyləsəm mədəniyyətsiz bulamam ekən. Amma düşünün mən də 3 kommentar yazdı da onlara.
Mən televizora çıxıb oturmam, televizora çıxıb söyləb oturmam. Şevədə, mədəniyyətsiz bu. Özümünəm, özüm bu kanalına adam Xarazım online deyil. 2 illik tarixi var Şevənin payda buluşu. 2 ildən bəri gəl yatır. Başda əvvəlgilə doğru, başda əvvəl Xarazımdə İrani tildə söyləşgəllər ki, Türk haqqallıq onatılğandan ki, İrani, Türki tillə aralaşıb, Türk tillə aralaşıb, aralaşdırıb gəpirgəllər ki, inçəlik Moğulla basıb alğandan ki, işindi bizəni, iş şeyəmiz gəlib çıqqan. Şurada videonu yakirliyiniz, videoya like basın. Kanala birinci mədə götürürəm bəsəniz, hətəsə basıb qoyun. İndiki videolarda görüşmək üçün.